Tarixən Azərbaycanda papaq təkcə başını soyuqdan qoruma vasitəsi olmayıb, həm də namus, qeyrət, kişilik rəmzi olub. Milli baş geyimlərinin forması həm də onun daşıyıcısının sosial vəziyyətinin göstərişi sayılardı. Keçmiş zamanlarda ictimai yerlərdə baş geyimi olmadan görünmək rüsvaçılıq kimi dəyərləndirilirdi. Bu aerodromdur. Aerodrom papağı, özü də bunlar o keçmiş qədəş papağı deyirlər də, bunu nasıl dəyişir? Bu çoban papağıdır. Bu rəqs ansambl üçündür, ansambllar deyir. Bu bizim milli papağlarımızdır. Bu milli papaqdır. Onu bir cürə deyirlər, daqqa papaq deyirlər. Bu papaq ziyalı papaqdır. Ziyalı papaqlar deyirlər. Qədim dövrdə həm gənclər, həm də yaşlılar buxara papaqlardan daha çox istifadə edərdilər. Papağın bu növünün hazırlanması üçün dəri buxaradan gətirilərdi. Buxara papaq bəylərin və varlı təbəqənin baş örtüyü sayılırdı. Bu növ milli baş geyimlərimizə tələbat müasir dövrdə azalıb. Get-gedə bu sənət belə uçuruma gedir, elə biləsən. Yox vəziyyətindədir. Cəmaat geyinmir. İndi savremenli papaqlar giyirlər, amma bu qədim övcə 60-cı, 50-ci illərdir. İndi özümüz görürsünüz, şəhərdə azdır giyən. Heç bu, nağdı qabaqlı sənətkar vardı basında, çoxdur. İndi heç yoxdur. Elə demək olar ki, 1-2 nəfər, 3 nəfər qalır. Milli baş geyimlərimizin hazırlanma müddəti isə papağın növündən və baş ölçüsündən asılı olaraq dəyişir. Son illər belə papaqlar xüsusi günlər və ya milli tədbirlərdə istifadə üçün sifariş edilir. Rauf Məmmədov, Zaur Həşimov, Tələsəhər.